Görəsən Quranda bunları hamı bilirmi? Səncə neçə doğru cavab verə biləcəksən? Quranda Ümmül Kitab adlanan surə hansıdır? Doğru cavab Fatihə surəsi. Hicrətdən sonra nazil olan ayələr hansılardır? Doğru cavab Mədinə ayələri. Zülqarneyn adı hansı surədə keçir? Doğru cavab Kəhf surəsi. Allah elçiləri arasında fərq qoymamağı bildirən surə hansıdır? Doğru cavab Bəqərə surəsi. Quranda ən çox hansı heyvan adı çəkilir? Doğru cavab quş. Quran hansı ayədə Ramazan ayında nazil olmuşdur deyir? Doğru cavab Bəqərə 185. İxlas surəsi neçə ayədən ibarətdir? Doğru cavab 4. Həmd olsun aləmlərin Rəbbinə hansı surənin ayəsidir? Doğru cavab Fatihə surəsi. Quranda adı çəkilən ilk peyğəmbər kimdir? Doğru cavab Həzrəti Adəm. Ayətül Kürsi hansı surədədir? Doğru cavab Bəqərə 255. Möminlərin anası ifadəsi kimlərə aiddir? Doğru cavab Peyğəmbərin xanımlarına. Quranda neçə peyğəmbərin adı çəkilir? Doğru cavab 25. Qur'anın son nazil olan surəsi kimi məşhur olan hansıdır? Doğru cavab Nəsr surəsi. Biz sizi bir kişi və bir qadından yaratdıq ayəsi hansı surədədir? Doğru cavab Hucurat surəsi. İki dənizin bir-biri ilə qarışmadığını bildirən surə hansıdır? Doğru cavab Rəhman surəsi. Quranda cümə adı çəkilən surə hansıdır? Doğru cavab Cümə surəsi. Oxu əmri hansı surədədir? Doğru cavab Ələq surəsi. Qəlblər yalnız Allahı zikr etməklə aramlıq tapar ayəsi hardadır? Doğru cavab Rəd 28. Quranda ən çox adı çəkilən mələk kimdir? Doğru cavab Cəbrail. Quranda 7 qat göy ifadəsi neçə dəfə keçir? Doğru cavab 7. Videonu bəyəndinsə, kanala abunə ol və növbəti İslam mövzulu quizləri qaçırma. Gələn videoda görüşənədək.